Mən Fövqəladə Hallar Nazirliyinin Biləcər hərbi hissəsində qulluq eləyən 92-ci il təvəllüdlü Babaşov Tapdıq Əzaman oğlunun anasıyam. Mənim oğlum Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin məzunudur. Mənim oğlum 2015-ci ildə Vətənə 22-si apreldə vətənə xidmətə getdi. 22-si mayda faciəli surətdə öldürüb balamı üstünəmə göndərdilər. Qollarında gözlərimlə gördüyüm göm-göy ip izləri var idi. Balamı 4-cü mərtəbədən atdılar. Balamı qanına qaltan eləyib üstümə göndərdilər. Mən buradan bütün Azərbaycan analarına, bütün əsgər analarına müraciət eləyirəm. Vətəni sevmək günahmı? Vətənə qulluq eləmək mükafatı bu mu? Mən hamımızı, anaları, bacıları, vətənə qulluq eləyən əsgər analarını buradan çağırıram ki, Əsgər ölümünə qarşı, müdafiə qarşı, əsgər ölümünə qarşı hissləri altında birləşək. Bəsdir daha əsgər ölümü. Qoy, bu əsgər şəhid olması axırıncı mən olum. Məndən sonra heç bir ana ağlamasın. Mənim balamdan sonra heç bir ananın balası yanmasın. Hamınızı çağırıram birliyə. Əsgər ölümünə qarşı.